Selam aleyküm. Bugün dördüncü gündü. Cuma akşamı. Ders günüydü. Nevemi mektebe yapıp getirmişim ona göre. Akşam üstü gelmişim. Gün ortadan sonra. Bak öspa seyirli, öz icadım olan seyirli pavodokumla. Seyirli fosforla. Heç kimin ağına gelmezdi ki fosforla balık tutmuyorlar. Balık diyende kifal tutmuyorlar. Kifalların kanimi. Sehirli pavadok. Ramiz dayının sehirli pavadoku. Bak bu dey. Benim sehirli pavadokum. Şimdi de yarım saatte tuttuğum kaşende balıklardır. Allah bereket versin. Şimdi atayı göreyim de göstereyim. Ya Allah. Biraz kabağa gitmeye lazım diye ancak vakti az gelmiyorum. Vakti gelecek. Göreyim ne olur. Dal da vurar inşallah. Tıkıldadır azıcık. Hoppa. Vah. Balacağız anca. Balacı döyür. Aha. Ha, git. Balacısın. Git yaşa. Sonra demesin ahi balacılığa tuttu. O kadar belanı bırakırım bundan da belanı. Laf daha balık gelmeyenler mecbursan ki bir iki tanesi olması lazımdır sen. Götüresen. Ya Allah. Çok uzağa atmaya. Oğuz uzağa yetti. Canım kireydi. İkinci adamın kabağındayım. Çıkmasa ondan böyle gidi. Ya Allah. Ya Allah. Oho. Seyirli pavadok. Seyirli pavadok beleştir. Arada beğenmeyenler var, ağız büzenler var. Gözümüz bir açmış. Buna ne tuttuz? Ben azı tuttum. Buna öyle gelen de o köyüne balıksılar benden soruşurdu. Neyine tutmuşsan, nereden tutmuşsan. Boş çıkırdılar. Balık yermiş. Ara bugün de zayıftı balık. Seherden şimal köleydi. Biraz var çöğürüp canıbı.
Şimal küreğinde kifal zayıf olur. Kim ne deyirdisi? Ben daha praktikamdan deyirəm. Gördüyümü. Yazın hansı küreğində nə qədər balıq tutursunuz onu da özünüz görəcəksiniz. Ən çox balıq tutduğumuz günlər cənub küreğindədir. Cənub, cənub şərq. Çox güclü olmasın. Güclü olsa ot gətirir. Gəlir balıq anca otmağını olur. Ya Allah! Hava tutqundur, yağış havasıdır, bəlkə də yağacaq yerə bilinmir. Günəş yoxdur, hava sərindir, su havadan istidir. Su yer vurursa istidir. Qurtlar da azalır. Deyəsən, xarab olub istidən qurtlar. Çox yumuşaqdır qurtlar. Mən dayazlı qazıram, bəlkə dərində yaxşı deyə bilmərəm. Adamının balığı gəlib çıxsaydır. Su ilə gətirəndə az çıxır. Suun izi ilə gələndə şapşıp əliyir, sayt əliyir, çıxır qırmaqdan. Seyirli boğduq. Gördünüz mü? Seyirde pavadok değil. Demeyin ki balık zayıf değil, balık zayıf gelir. Balık yaxşı gelir, tutmaya lazım. Ya Allah! Sadəcə qəşən yeri balıqla hələ ki yoxdur. Əsl labanlar hələ gəlmir. Laban fasanlar çıxır. Ya Allah! O da qəşən balıq başlayır. Çıxmasa səkə-səkə gəlir. Ayaq hələ o bursulardandır. Vuranda elə vurdu ki, elə bir zırpı balıqdır. Sətli ilə tutanda qaça verilmiş. Hey Allah! Haradasan ay laban? Qəşən balıqlar tutmaq istəyirik. Yoxsa yenə karantin eləyəcəklər, oturduyacaqlar öyədə bizi. Balığın gələn vaxtı karantin elədilər. Torları ise karantin olmadı. Hələ karantində də tor verirdilər. Əlbəttə ki, qurumlar xəbərsizdir, görmür. Çəkib yollamırlar. Çəkib yollayın deyir. Ha, gündə burada siz bilmirsiniz. Mən bir dənə tor atsam başımın üstünü kəstirərsiz o saat. Görərsiniz. Ancaq atmaram da. Neymə lazım. Mənə ləzzət əliyi qırmaqla tutandır.